Siz bilirsiniz ki, yapıcıların əksəriyyəti 70-i keçib və o qan vermə əməliyyatında da 70-dən yuxarı yaşı olan adamların qan verməsi sırf simvolik xarakter daşıya bilər. Sosial şəbəkələrin gündəm mövzusu bir neçə gün öncə yapıcı deputatların qan vermə aksiyasında iştirak etməsidir. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev qeyd edib ki, yaşı keçmiş deputatların bu aksiyada iştirak etməsi yalnız simvolik xarakter daşıyır. İndi o rəylər müxtəlif idi sosial şəbəkələrdə o qan vermə kampaniyası zamanı. Əvvəla onu deyim ki, bu xalqın dırnaq arasında qanını soğurub ona 200 qram qan verməklə yerini doldurmaq mümkündür. Əslində, insanlara baxmaq lazımdır ki, onların qan yaradıcı orqanları, qara ciyəri, qırmızı sümüyliyi, qanı sintez eləyən vaxtda problemi olmasın materialdan. Ona görə də ilk növbədə hökumət qan verməmişdən qabaq insanların qanının emal olunması üçün, istehsal olunması üçün şərait yaratmalıdır. İnsanlar yaxşı qidalanmalıdır. Qalan rəylərə mən qarşı bilmərəm. Orada müxtəlif emosional rəylər var idi. Bir də bu məsələyə tibbi nöqtəyi nəzərdən yanaşmaq olar. O adamların qanını köçürmək olar ki, başqa xəstələrə, o prosedurlar da qan götürmə zamanı həyata keçirilir. O adamlar irsi xəstəliklərin daşıyıcısı olmasın, infeksiyon xəstəliklərin daşıyıcısı olmasın, onların qan göstəriciləri, qanın analizi müvafiq göstəriciləri özündə ehtiva etsin. O halda həmin qanı köçürmək mümkündür. Amma burada bir məsələ var ki, bu donorların qan vermə zamanı onların yaş həddi nəzərə alınır. Çünki qan hüceyrələrinin, formalı qan elementlərinin yaşdan asılı olaraq işgüzarlığı, fəallığı və onların məqsədə uyğunluğu dəyişir. Təbii ki, yaxşı olar ki, cavanlar donor funksiyasını yerinə yetirsinlər. Amma siz bilirsiniz ki, yapıcıların əksəriyyəti 70-i keçib və o qan vermə əməliyyatında da 70-dən yuxarı yaşı olan adamların qan verməsi sırf simvolik xarakter daşıya bilər. Təbii ki, olan əgər xəstəliyi filan yoxdursa. Və mən ona görə baxımdan hesab edirəm ki, yapıcıların gənclər təşkilatı, əgər varsa, qan vermə kampaniyasında iştirak etməsi daha məqsəd uyğundur, nəinki onun siyasi rəhbərinin. Çünki onun siyasi rəhbərində təmsil olunan əksər üzvlərin qan vermək üçün yaşı çoxdan keçib.